Yeni yasamalda 2 otaqdan 3 otağa düzəlmə, ideal təmirli, kubcalı bir mənzil təcili olaraq satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Videomuzu sonadək izləyin, həm mənzil sahibinin əlaqə nömrəsini, həm də qiyməti haqqında tam ətraflı olaraq məlumat verəcəyik. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində, Dadaş Bünyadzadə küçəsində, yeni inşa olunmuş 17 mərtəbəli binanın 16-cı mərtəbəsində. Ümumi sahəsi 80 kvadrat olan 2 otaqdan 3 otağa düzəlmə, tam təmirli və bununla bərabər sənədi kubça olan bir mənzildir. Mənzil mansard deyil, hər iki lift mənzilin qapısına kimi qalxır. Mənzildən üstə əlavə olaraq mansardı mövcuddur. Binanın 2 ədəd lifti var, böyük həyəti və binanın altında dayanacağı mövcuddur. Binanın yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bir neçə avtobus xəttinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində. Bəyaz market, indiki Rahat marketin yaxınlığında 17 mərtəbəli yeni inşa olunmuş binanın 16-cı mərtəbəsində. Ümumi sahəsi 80 kvadrat olan 2 otaqdan 3 otağa düzəlmə, qonaq otağı və 2 yataq otağının hər birisinə pəncərə düşən bir mənzildir. Mənzilin isitmə sistemi kombidir. Əvvəldə də bildirdiyim kimi ən əsas məsələ ondan ibarətdir ki, mənzilin sənədi kubcadır, ipotekaya yararlıdır. Binanın yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bir neçə avtobus xəttinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Bu mənzilin qiyməti 180 min manatdır. Yeni Yasamalda hal-hazırki vəziyyətdə 2 otaqdan 3 otağa düzəlmə mənzili bu qiymətə tapmaq qeyri-mümkündür. Dəyərli izləyicilər, mənzil sahibinin əlaqə nömrəsi 050 203 83 93-dür. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.